Vətən müharibəsi qəhrəmanına yeni vəzifə verilib. Nikolun əldə etdiyi məlumata görə Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun əmri ilə Quru Qoşunları Komandanının Mavini General Mayor Zaur Zeynalov Azərbaycanın Türkiyədəki səfirliyində hərbi ataşı təyin edilib. Qeyd edək ki, Prezident İlham Əliyevin 9 dekabr 2020-ci il tarixli sərəncamına əsasən Zaur Zeynalova Vətən müharibəsi qəhrəmanı adı verilib.